Paşa naziri Nikol Paşinyanın oktyobrın 17-sində Avropa parlamentində etdiyi çıxış Moskvanın kəskin reaksiyalarına səbəb olub. Adı açıqlanmayan yüksək vəzifəli Rusiya rəsmisi ölkənin təcili rəsmi dövlət xəbər agentliyinə deyib ki, Paşinyan nəhəng addımlarla Ukrayna prezidenti Volodimir Zelenskinin yol ilə gedir. Stat Ermənistanın baş naziri Nikol Paşinyanın oktyobrın 17-sində Avropa parlamentində etdiyi çıxışın Rusiya və Rusiya-Ermənistan münasibətlərinə aid siyasəti tamamilə məsuliyyətsiz və provokasiyalı kimi qiymətləndiririk. Statyu sonu. Rusiya rəsmisi daha sonra deyib ki, əgər Moldovanı 2 nömrəli Ukrayna kimi qəbul etsək, biz görürük ki, Ermənistanı 3 nömrəli Ukraynaya çevirmək istəyirlər. Rusiya rəsmisi olduğu iddia edilən şəxs bunu kimin etmək istədiyini dem Gündəlik səhərdəki Rusiya Paşinyanın məlum çıxışına çox aqressiv reaksiya verir. Bu isə məsələnin kifayət qədər ciddi olmasına xəbər verir. Sözü gedən məsələ ilə bağlı baş xəbəri açıqlama verən İlavan Azadlıq Təşkilatının sədri Təvriz Musayev hesab edir ki, bunun da Rusiya rəsmisi demək istikidir ki, Paşinyan odla oynayır. Düzdür, Paşinyan birinci dəfə deyil ki, Rusiya yönəlik tənqidçi dərəcə çıxış edir. Ancaq məsələ ondadır ki, bu dəfə başlanan xəfayət qədər gərgin siyasi atmosferdə Avropanın ali triqondasında Rusiyanı sərt şəkildə tənqid edib. Özü də MDB dövlətlərinin qışış toplanmasına özü və xarici işlər nazirinin nümayəssiaranə şəkildə getməkdən imtinasından sonra belə tənqidlərlə çıxış etmək onsuz da gərgin olan münasibətləri daha da təzələşdirir nəzərə almaq lazımdır ki, Paşinyan Qərbi və doğu revalanslar əsasında rəsmi olaraq Ermənistanla Rusiya strateji müttəfiqdirlər. Ermənistan Rusiyanın yaratdığı kollektiv təhlükəsizliyin müqaviləsi təşkilatında və Avrasiya iqtisadi ittifaqında təsir olmur. Bəli, Kremlin fərqindədir ki, Qərbi Ermənistanda Paşinyanın timsalında ikinci saqaş bir layihəsi həyata keçirilir. Bir sıra səbəblərdən proseslər Qürucistandaşı kimi sürətlə getmir. Amma fakt odur ki, Paşinyan addım addım Qərbə doğru gedir. Rusiya güman edirdi ki, 44 günlük müharibədə Azərbaycanın qələbəsi Paşinyanın devrilməsi ilə nəticələnəcək. Ancaq bunun tam əksisi baş verdi və Paşinyan seçkini uddu. Moskva gözləyirdi ki, İravanda mərkəzçilərin revanşçilərin qələbəsi ilə bitəcək. Ancaq Rusiyaya yaxın qaldı vətənin təmsilçisi nəinki qalib gəldi, seçkidə 3-cü yeri qüvvə tutdu. Rusiya fərqindədir ki, onlara yaxın olan qüvvələrin elektoratı çox zəifdir. İndiki dövrdə iqtisadi rəçaqları tam şəhsalsalar, anti-Rusiya örqatının daha da kəskinləşəcəyindən ehtiyat eddilər. Zaten anti-terror tədbirlərindən sonra Ermənistanda Rusiyaya nifrət daha da güclənir. Belə də qalır ancaq Paşinyanın suyunı qəss yolu ilə aradan götürmək. Bu da Rusiya üçün çox risklidir. Çünki Amerika Birləşmiş Ştatları Paşinyanın mühafizəsinə xüsusi olaraq yardım edir. Təsadüf deyil ki, Amerika Birləşmiş Ştatlarının Ermənistandakı səfirliyinin personalı 2000 nəfərdən çoxdur. İstədirik, son aylarda Paşinyanın mühafizəsi daha da gücləndirildi.